dehşete gelmişim, ben dehşete gelmişim dünen. Ben gelip itleri yedizdirip kayıtmışım. Gelip ben balalarımın hamısını yıkıplar, o altı balanı hamısını. Diyor gazinden insanlar da, adi insanlar da diyor. Her ite göre pul verirler diye diyor. Hamı diyor maraklı duruşu, hamı küçelerden it yıkıp aparır. İnan Allah'a deli olmuşum ben burada. Evin yanındaki itlerimin hamısını götürüpler, kızlar hamısını götürüpler. Ben balalar o boyda zulüm çekmiştim. Ben hamısını öldürüp bunlar Allah lanet eylesin. Şehrin ortasında hemen o ip aslan kağı iplerle itleri boğup tuturlar. Toplan çıkıp der ki biz çok human şekilde itleri toplayacağız. Niye bu toplan çıkıp demir ki siz ne yiyorsunuz bizim işimize müdahale ediyorsunuz? Biz bu işin icraçıları. Siz değil ise niye bu kadar pul harcıyorsunuz? Varlığın da şehirde de itleri yıkır. Ne olur? Ne olur? Demeli siz oturmuşsunuz bir yerde. Danışmışız ki bu bizim işimizdir, bizim köreğimize dokunmuyoruz. Biz de burada kazanalım, yakışacak. Siz de iş yüzü görün özümüz için. Narahat olmayın. Demeli plan bu biznes bölünür. Bölünür, orada da itler ölür, cansızlar ölür. Değerler itler kuduzdur. Hani o kuduz it? Neçe vakti televizyonda videolar paylaşılır internette. İtleri götürürler kucağına, itle boğazına bak. O idi kuduz it. Kuduz iti boğazına ip bağlayıp atabilir maşına. Her hansı bir ülkede, haricinde kimin ihtiyarı var bir tane ite təbi vursun. Onlara o dengi məsuliyyətli cərb edin. Hələ yəni məsuliyyətli şəxslər, iş başında olan şəxslər. Bu nə bir yavrçılıqdır, mən bilmem. Niyə görə, elə insanlara görə devlet rezil olmalı. Niyə? Onu başıq bir o görsün, mən kimə mən onu suyum. Bu konvensiyanın, bu konvensiyanda o heç bir riayət eləmir. 274-cü maddə var, Azərbaycan Respublikası İzbarlıqa dayanan məcəlləsində. 274-cü maddədir. Orada normal insanlara görə 500 maddə cərimə, heyvanların ölümünə görə. Amma ki, bax belə hansısa bir, necə deyirlər, məsuliyyətli şəxslər 2000 manatdır. Niyə bu insanı bu qədər videolar verildi, televizorlara, xariciləri indi, Almanya qədər petisiyaları verilib. Bütün dünyada 2000 nəfərə yaxın insanlar imzalıdır bu petisiyaları. Bütün dünya bu biabırçılığı görür. Niyə bu insanı heç kəs cəzalandırmadı? Niyə bu məsuliyyətli şəxs ola-ola, niyə onu məsuliyyətə cəlb eləmədilər? Bunun boynunda bu qədər
qan bu etimizlə danışmaq istəmədi. Əgər burada doğrudan da qayğı mərkəzidirsə və hər şey düzdürsə, niyə o qapı açılmadı? Və biz onlardan heyvan sevərlər sürlə gəlmişdik ki, orada saxlanılan heyvanların həyatı ilə maraqlanırdıq ki, görək onlar hansı şəraitdə saxlanılır. Qapıdan içəridə qaranlıq işlər baş verir. Yəni, bunlar biz işləmirlər. Və içəridə 5-6 dənə it var, sizə əmin eləyirəm. Bütün işlərimizdə müraciət edərək deyirik ki, küçələrimizdən heyvanlar yığılandı. Sizə deyilərdə ki, aparıb toplanda onları qısırladıb yerinə qaytarırlar. Ay, insanlar, inanmayın. Hamısı burada öldürülür özünü vəhşicəsində. Bunlar hamısı yalandır. Toplan sadəcə göstəriş üçündür ki, güya ki, Azərbaycanda belə bir yer var və heyvanlara qayğı göstərirlər. Bunlar hamısı yalandır, inanmayın.